Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli bina 6-cı mərtəbəsində bir otaqdan 2 otağa düzəlmiş ümumi sahəsi 35 kvadrat metr olan mənzilimiz satışa çıxmışdı. Bura mənzilin mətbəxi kimi nəzərdə tutulub. Xudmani kiçik mənzildir, 35 kvadrat. Sanitar qovşaq bir yerdədir. Mənzilimizin qiyməti 45.500 manat təşkil edir. Mərkəzi istilik sistemidir. Bura yataq otağıdır. Bura mənzilimizin zalıdır. Radiatorlar alınıb qoyulacaq. Mənzilimizin qiyməti 45.500 manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.